Onlayn kərgüzarlıqdan istifadə qaydası. Sizə təqdim ediləcək bu video təlimatda vergi orqanı tərəfindən göndərilən məktubların oxunması və elektron sənəd mübadiləsi məqsədilə yaradılan onlayn kərgüzarlıqdan istifadə qaydası əks olunur. Bunun üçün Vergilər Nazirliyinin e-taxes.gov.az internet saytına daxil olaraq açılan pəncərənin yuxarı sol tərəfində yerləşən giriş düyməsini sıxırsınız. Açılan pəncərənin sistemə giriş səhifəsində öz istifadəçi kodunuzu, parol və şifrənizi və ya gücləndirilmiş elektron imzanız olduqda müvafiq məlumatları sistemə daxil edirsiniz. Sistemə giriş səhifəsinin bölmə hissəsi 2 alt bölmədən ibarətdir. Əgər onlayn kərgüzarlığa daxil olmaq, sizə gələn məktublarla tanış olmaq, vergi orqanına ərizə və digər müraciət göndərmək və elektron vergi hesab fakturası tərtib edərək göndərmək istəyirsinizsə, onlayn kərgüzarlıq və elektron vergi hesab fakturası alt bölməsini seçirsiniz. Bu alt bölmə vasitəsilə vergi orqanına göndərdiyiniz sənədlərin vergi orqanı daxilində hərəkətini onlayn rejimdə izləyə və icraçının telefonunu sistemdən öyrənərək onunla birbaşa telefon əlaqəsi yarada bilərsiniz. Əgər elektron qaydada bəyannamə göndərmək, ƏDV depozit hesabında hər hansı əməliyyat aparmaq və şəxsi hesab vərəqənizə daxil olmaq istəyirsinizsə, e-bəyannamə, ƏDV, depozit hesabı və şəxsi hesab vərəqəsi adlı alt bölməni seçirsiniz. Qeyd edilən 2 alt bölmədən hər hansı birini seçdikdən sonra daxil ol düyməsini sıxırsınız. Vergi orqanı tərəfindən sizə göndərilən məktubları oxumaq üçün onlayn kərgüzarlıq və elektron vergi hesab fakturası alt bölməsini seçmək, daha sonra daxil ol düyməsini sıxmaq lazımdır. Açılan ekranın sol tərəfində yerləşən gələnlər düyməsi sıxılır və ya pəncərə açılan kimi ekranda məktublar görünür. Oxunmamış məktublar tünd qara rəngli hərflərlə yazılmış olur. Məktubun üzərinə mausun sol düyməsi ilə 2 dəfə sıxdıqda məktub barədə məlumatlar açılır. Daha sonra məktuba əlavə edilmiş sənədin üzərinə mausun sol düyməsi ilə 2 dəfə sıxmaqla həmin məktubu oxumaq, yaddaşda saxlamaq və ya çap etmək olar. Ekranın yuxarı sol tərəfində yerləşən yeni müraciət ekranına daxil olaraq vergi orqanına yeni ərizə və müraciət hazırlanaraq göndərə bilərsiniz. Sizin vergi orqanına göndərdiyiniz məktublara baxmaq üçün ekranın sol tərəfində yerləşən göndərdiklərim qovluğuna daxil olmağınız lazımdır. Şəxsi məlumatlarım adlı başlıq vasitəsilə öz şəxsi məlumatlarınıza baxa və düzəliş edə bilərsiniz. Məlumatlarınızda düzəlişlər etdikdən sonra yadda saxla düyməsini sıxmalısınız. Onlayn kərgüzarlıq və elektron vergi hesab fakturası alt bölməsindən çıxmaq üçün səhifənin yuxarı sağ tərəfində yerləşən çıxış düyməsini sıxırsınız. Elektron xidmətlər zamanı çətinliklər yarandıqda isə Vergilər Nazirliyinin çağrı mərkəzinə 195-1-ə müraciət edə bilərsiniz.